BMW X5-i. Gördüyünüz kimi maşının ön hissəsində heç bir zədəsi yoxdur maşının. Maşının sol sağ hissəsində gördüyünüz kimi heç bir zədəsi yoxdur. 99.500 dirhəm start qiymətdir. Maşının VIN-i X-Drive-dır. Maşın cəmi 42.200 yol gedib. Maşının arxa hissəsində də gördüyünüz kimi heç bir zədəsi yoxdur. Deməyə maşının zədəsi buferindədir. Bufer dəyişilməlidir. Bir də sol fara lazımdır maşına. Gördüyünüz kimi maşının zədəsi belədir. Başqa maşının sol tərəfində heç bir zədəsi yoxdur. Maşına qapılarda arxa daxil olma, kör nöqtənin sensoru, 360 dərəcə kamera, belə bir gözəl salon, LED pribor, monitor, lük, dəri oturacaqlar, oturacaqların elektron idarə edilməsi, head-up display, oturacaqların yaddaş paketi. Kimə maraqlıdırsa dostlar bizlə əlaqə saxlasın. Maşın bu gün həm həracısı oynanacaq. Maşın çox gözəl qiymətə əldə etmək olar. Zəhlənizi gözləyirik.